şəhidli hər kişinin ucalacağı məqam deyil. Xalid Hassan Azərbaycan ərazi bütövlüyü uğrunda gedən 2-ci Qarabağ müharibəsində iştirak edib və noyabrın 4-də Ağdərə istiqamətində gedən döyüşlərdə şəhid olub. O döyüşlərə könüllü olaraq qatılıb. Şəhidin anası Maya xanımın özü də müharibənin arxa cəbhəsində fəaliyyət göstərib. O deyir ki, Xalidin şəhid olması xəbərinə özünü əvvəldən hazırlamışdı. Qarabağı görməyib, Qarabağ uğrunda şəhid olan uşaqlardan biridir. Yəni, nənəsinə mən Saybalı hava salacağım. Saybalını görməmişdim. Sən aparacağım evinizə. Kənardan da durup bakacağım, görüm evinizi tapasan tapmayasan nənəsinə deyib. Az yaş olmağına baxmayaraq hamı çox istəyirdim. Keçən ayın noyabr, daha doğrusu birinci səfərbərliyə yazıldı. Sonra səfərbərlikdən zəng gəldi buna ki, səfərbərlik artıq iptal olundu da. Yəni hər iki səfərbərlik yoxdur. Sizə əgər ehtiyac olsa müraciət edəcəyik. Sonra keçən ayın hardasa 5-də, 4-də, noyabr, oktyabr. Oktyabr idi də. Oktyabrın 8-də getdi, 5-i hardasa yazıldı, getdi könüllü. Ağdam rayon hərbi komissarlığına könüllü olaraq getdi, yazıldı ki, mən getmək istəyirəm. Amma fakt 27-sindən bu adam ailəlikcə biz elə əskərlərin yanındaydıq, qəsəbəmizdən çıxmamışdıq. Anamdır, mənim, bir də xarid idi. Bilmirəm, bəlkə də könüllü gedib yazılmasaydı, əskərlərə yardım aparan vaxtı, yemək aparan vaxtı nəsə olardı. Şükür, o da şərəfli bir yoldu, bu da bir şərəfli yoldu. Şəhidlik hər kişinin ucalacağı məqam deyil. Hər kişinin anına yazılmır şəhidlik. 8-də könüllü bizi artıq çağırdılar ayın 8-də və ikimiz gəldik hərbi komissarlığa Ağdam rayonunda. Gəldik, gətirdim mənə, özü getdi. Çağırışa görə özü getdi. Gətirdim mənə telefonun pul kisəsini verdi, bir də maşını. Təhvil verdi ki, hə, get, sən buradan məndə min geçəvir aparırlar. Təlimə. Bir dənə istədiyi orada məndən oldu ki, gedək danış deyir. Mən Mingəçevirə təlimə getmək istəmirəm. Elə məni sırazı Ağdamdan yola salsınlar döyüşü. 10 gün təlimdən sonra gəlib kəşfiyyata yazıblar. Kəşfiyyata uşaq yazılmışlar, seçilmişlər. Özü könüllü çıxıb qarşıya deyib ki, mən kəşfiyyatçı olmaq istəyirəm. Mən evdə idim, 3 gündür zəng eləmirdim. 3 gündür zəng eləmirdim. Yanında olanlardan elə səs olaraq zəng edirdim ətrafında. O, ümumiyyətlə, harda olub, həmişə onun ətrafının məndə nömrəsi olurdu. Özü də bilirdi bunu. Mən Bakıda yaşayırdım, o Bərdədə yaşayırdı. Bərdədə bütün uşaqların, ətrafının, dostlarının nömrəsi olurdu ki, Xalit neynədi, Xalit hara getdi. Həmişə özüm yanında olmasam da nəzərim onun həmişə onun üstündə olub. Orada getdiyimiz yerdə də 3-4 nəfərdən telefon nömrəsi götürmüşdüm. Əhlə zəng gelirdim, sakitçilikdir, belədir, belədir. Özünə niyə zəng çatmır, irəldədir, ola bilər ki, belə. Mən evdə idim. Evdə deyəndə artıq şeydir, əskərlərə yardım aparırdıq. Balaca oğlum Ömərlə mən, əskərlər vardı, onlara yardım aparırdıq. Elə təzə çıxmışdım evdən. Mamam evdə tək qalıb. Mamama zəng gəlir. Kəndi cıranım ayındasını. Onda biz yol gedəndə də atışma baş verdi. Demək olar ki, bizim istiqamətə, evimiz istiqamətinə 2 dənəsi gəldi düşdü, 2 minamyot gəldi düşdü və mən elə zənn elədim ki, yenə bizim evi vurdular da. Mənə evdən zəng eləyən qonşumuz deyəndə ki, haradasan, mamamın səsini eşitdi. Onda heç zənn eləmədim. Həqiqətən ağlıma gəlməz ki, yəni xarici şəhid oldu. Heç ağlıma gəlir. Amma o mənə deyəndə ki, kəşfiyyətə yazılmışam, o vaxtdan üzrə hazır idim ki, mən bu kəşfiyyətə yazılıbsa, kəşfiyyətin özü də mən bilirdim nə deməkdir. Qayıtdım evə, evə qayıdana qədər də elə tanıdığım, bildiyim hamıya zəng elədim. Biri dedi yaralanıb, biri dedi ki, yaxşıdır. Necə, həmişə təsəlli verirlər, şəhid olduğu xəbər verilmir ki, yaralıdır, qorxma, yaralıdır.
Mən də bilirdim ki, oradan yaralı hər saat gəlmir.